Günəçiçənin çiçəkləri hansı çiçək qrupunda toplanıb? Nəzərə almaq lazımdır ki, səbət çiçək qrupu əsasən günəbaxanda və mürəkkəb çiçəklər fəsləsində, sətir çiçək qrupu alma, albalı və digər bitkilərdə, qalxın çiçək qrupu armud, feyxoya kimi bitkilərdə, başıq çiçək qrupu isə əsasən yonca bitkisində, qalxın çiçək qrupu isə indi çiçəyində rast gəlmək olar. Düzgün cavab B bəndidir.